Bu dünya benimle kurtaran değil, bütün sirlerimle tanışam ona. Mene ömür kimi ham bulak ver. Her seher yuhumu danışım ona. Hiç ne istemrem senden adını. Mən maraqlı bir həyat yaşamışam. Maraqlı həyatda yalnız uğurlardan, şan-şöhrətdən, sevinclərdən ibarət deyil. Maraqlı həyatın bütün üzləri var. Hətta sevginin ömrü bir andır, qalanı xatirədir. Qalanını biz nağıl kimi danışırıq, xatirələr uydururuq ki, mənim həyatımda belə yadda qalan anlar çox olub. Çox olub. Həm xoşbəxtlik mənasında, həm çətinlik mənasında, həm belə ruhdan düşmək məqamlar olub, nə bilim, ümidimi itirdiyim dəqiqələr olub. Ama çox qəribədir ki, nəsə ilahi bir qüvvə bəlkə də mənə dəstək olub. Bunlar vətəndir, bunlar valideynlərdir, doğulduğun o balaca daxmadır. O daxmanın yerleşdiyi balaca bir kətdir, dağ kəndidir. Və nəhayət o valideynlərin uyuduğu bir məzarlıqdır. Bunlardan yazmağa qorxur, yox, adam cürət eləyə bilmir. Heç bu fikrə düşə bilmir ki, sözün qüdrəti bunu çatmaz. Mahnının qiyməti 100 mindir, mahnı var 10 manatdır, mahnı, elə qiymət yoxdur. Mahnı var peşkəşdir, mahnı var bir gözəl xanımın elə qara gözlərinə bağışlayırsan gedir. Mahnı var ki, sənə 100 mində verirlər, belə baxır deyirsən vermirəm, sən oxuma. Sən oxuma, sən oxumağın mən həyatıma son qoyur, istəmirsən oxuma. Ad günümdür, adi günümdür.